Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu oksidlər, binar birləşmələrdir mövzusudur. İlk öncə təqdimatımı bu suallarla başlamaq istərdim. Binar birləşmələr nədir? Binar birləşmə dedikdə nəyi başa düşürsünüz? Niyə məhs oksidlər binar birləşmələrdir? Uşaqlar, bu sualları cavablandırmaq məqsədi ilə Gəlin ilk öncə qeyri-orzi birləşmələrin mühüm və ən birinci sinifi olan oksidləri yadımıza salaq. Bildiyimiz kimi oksidlər bir oksigen olmaqla iki elementdən ibarət olan mürəkkəb maddələrdir. Məs binar birləşmələr də iki elementdən ibarətdir. Binar birləşmələr dedikdə metal və qeyri-metalın oksigenlə birləşməsindən əmələ gələn oksidlər başa düşülür. Təkçi oksidlər deyil. Eləcə də metal və qeyri-metalların bir-biri ilə birləşərək əmələ gətirdiyi sadə duzlar, metalların hidrogenlə birləşərək əmələ gətirdiyi hidrogenli birləşmələr, yəni hidridlər də binar birləşmələrə aiddir. Onu da qeyd etmək istərdim ki, binar birləşmələrin əmələ gətirdiyi maddələrin sonluğu mütləq id şəkilçisi ilə əvəzlənir. Məsələn, kalsium oksid, natrium xlorid, kalium hidrid və s. binar birləşmələri göstərmək olar. Məlumdur ki, oksidlər binar birləşmə kimi üç aqreqat halda olur: bərk, maye və qaz. Elə isə gəlin binar birləşmələrin müxtəlifliyinə və onların təbiətdə geniş yayılmasına nəzər salaq. Məlumdur ki, Yer kürəsinin 3/2 hissəsini su təşkil edir. Su H2O özü də maye halda olan oksiddir. Məis elə su da hidrogen və oksigen elementlərinin birləşməsindən alınan binar birləşmədir. Uşaqlar, bildiyimiz kimi, yer qabığının 1/4 hissəsini isə qum təşkil edir. Bəs görəsən, aqreqat halı bərk olan Bu maddələr də binar birləşmələrə aiddirmi? Bəli, qum da binar birləşmədir, çünki qum silisium dioksididir. Deməli, qum da bərk halda olan oksidlərə aiddir. Yer qabığının 50% məskvars qumla ibarətdir. Bəs yer qabığında ən geniş yayılan mineral hansıdır və həmin mineralı da binar birləşmələrə aid etmək olar mı? Yer qabığında ən geniş yayılan mineral məhz korund mineralıdır. Korund formulu alüminium oksiddir. Alüminium K O 3 formulundan ibarətdir. Ona da qeyd etmək istərdim ki, korundun təbiətdə safir, rubin və ametist kimi kristallarına rast gəlinir. Deməli, buradan da məlum olur ki, bu mineralda bərk halda olan oksiddir. Alüminium metalının oksigenlə əmələ gətirdiyi binar bir birləşmədir. Təbiətdə geniş yayılan müxtəlif tərkibli metal filizləri, məsələn, dəmirin oksigenli birləşmələri, eləcə də dağ sıxurlarında əmələ gələn təbii mineralların da tərkibi binar birləşmələrə aiddir. Çuqun və polad istehsalında dəmirin oksigenli birləşmələri, tikintidə istifadə olunan sönməmiş əhəng aziv oksiddə binar birləşmələrə misaldır. Bütün bunları binar birləşmələrə aid edirik. İndi isə gəlin qaz halında olan binar birləşməli oksidləri nəzərdən keçirək. Uşaqlar, qazlı limonad butlkasının ağzını açdıqda hansı qaz çıxır? Məlumdur ki, karbon qazı və ya karbon dioksid CO2. Bu maddə Bitkilərin fotosintez prosesində fəal iştirak edir. Venera planetinin məhs 95 faizi karbon qazından ibarətdir. Karbon qazı soda, qazlı içkilərin quru buzun alınmasında istifadə olunur. Quru buz özü də bərk halda olan karbon dioksiddir. Mağazaların soyuducu kameralarında quru buzdan istifadə edilir. Evdə şirniyyat hazırlayarkən xəmirin qıçıqlaması zamanı da karbon qazının çıxmasını müşahidə edə bilərik. Karbonun daha bir binar birləşməsi isə dəm qazı kimi tanınan karbon monoksiddir. Yəni CO. Məlumdur ki, bu qaz çox zəhərli qazdır, insan üçün təhlükəlidir. Belə ki, insan dəm qazından boğulduqda ölümlə nəticələnir. Bəs görəsən təbiyyətdə yüksək temperaturda, atmosferdə Hansadisə baş verir. Məlumdur ki, təbiyyətdə yüksək temperaturda, 2000 dərəcə selsidədə atmosferdə şimşək çaxarkən yaranan elektrik boşalmaları zamanı azotun oksigenlə birləşməsindən azot monooksid qazı, yəni NO əmələ gəlir. Bu, təbiyyətdə şimşək çaxma hadisəsi ilə izah olunur. Deməli, burada da azotun oksigenlə birləşməsi binar birləşmədir. Azotun daha bir oksigenli birləşməsi olan şənləndirici qaz adı ilə tanınan qaz halında oksidi də mövcuddur. Onun formulu di azot monooksiddir, yəni formulu N2O. Ondan tibbdə xəstəni əməliyyata hazırlayarkən narkoz kimi istifadə edilir. Bundan əlavə turşu yağışları zamanı əmələ gələn Azotun daha bir oksidi isə qonur rəngli, zəhərli, havada nağır olan azot dioksididir. Kükürdün də oksigenli birləşmələri mövcuddur. Onlar da oksidlərdir, amma onlar aqreqat halı müxtəlif olan binar birləşmələrdir. Sulfat turşusunun dumanını əmələ gətirən və atmosferi çirkləndirən zəhərli qaz kükürt qazıdır. Onun Binal xalq nomenklatura ilə adı kükür dioksiddir. Formulu SO2. Onun daha bir bina birləşməsi isə higroskopik, yəni suuducu xassəsi ilə seçilən maye halda olan kükür trioksididir. Formulu SO3. Metallar havada yandıqda nə baş verir? Metallar havada yandıqda bərk halda olan müxtəlif oksidlər əmələ gətirir. Məsələn, dəmir havada yandıqda dəmir yanığı və ya qarışıq oksid olan Fe3O4, mis məftili qızdırdıqda qara rəngli mis 2 oksid, yəni CuO, maqnezium lentini gözqamaşdırıcı alovla yandıqda isə maqnezium O əmələ gəlir. Uşaqlar, biz binar birləşmələr olan oksidlərlə tanış olduq. Sağ olun. Diqqətiniz üçün minnətdaram.